İpoteka kreditləri üzrə müraciətlərin qəbulu müvəqqəti təxirə salınıb. Bu barədə İpoteka və Kredit Zəmanət Fondu məlumat yayıb. İpoteka kreditləri üzrə əvvəlki dövrlə müqayisədə daha çox müraciətlərin olmasını nəzərə alaraq, elektron ipoteka və kredit zəmanət sistemindən istifadənin daha da asanlaşdırılması və vətəndaş məmnunluğunun təmin edilməsi məqsədi ilə əlavə tədbirlər görülməkdədir. Bununla əlaqədar olaraq İpoteka və Kredit Zəmanət Fondu tərəfindən 24 yanvar 2023-cü ildə elan edilmiş ipoteka kreditləri üzrə müraciətlərin qəbulu prosesi qısa müddətə təxirə salınmışdır. İpoteka kreditləri üzrə müraciətlərin qəbulunun başlama vaxtı ilə bağlı vətəndaşlara əlavə məlumat veriləcəkdir. Qeyd edək ki, banklara kreditləşmək üçün ayrılan limitlərin yanvarın 24-ü saat 11-dən aktivləşməsi planlaşdırılırdı. İnsanlar təbii ki, 11-də açılan limitləri görmək üçün biraz daha tez sistemə daxil olmalıdırlar. 11-in yarısından 11-15 dəqiqə qalmışdan və insanlar daha tez sistemə daxil olduqları üçün və gözlənilən trafikdən daha çox trafik gəldiyi üçün sayda server qaldıra bilmədik. Yəni o qədər trafikə qaldıra bilmədi. Və heç bir səhifə açılmadığına görə də insanlar son mərhələyə çatıb o limitlərin olduğu bölməyə gələ bilmirlər. Və beləliklə də ədalət bərpa olmuşdur. Yəni ümumiyyətlə həmin an üçün ləğv olundu limitlər. Yəni son tərəfindən belə bir qərar qəbul olundu. Lakin görünən odur ki, bu dəfə ya həqiqətən çox böyük tələb olubdu güzəşli ipoteka kreditinə və yaxud da ki, kənar bir müdaxilə olubdu. Hansı ki, onlar bilərəkdən saytı çəkdirməyə çalışıblar ki, insanlar buna əldə edə bilməsin. Əgər sistemin çökməsinə səbəb əlavə yüklənmədisə, o zaman bunun qarşısını almaq üçün hansı tədbirlər görülməli idi? Adətən bu tipli platformalar bunu qabaqcadan nəzərə almalıdırlar, bu tür tələbi və buna görə də server təminatını daha da yaxşı bir səviyyədə gücləndirməlidirlər. Məsələn, 20 min adam gözlənilirsə müraciət edəcək, serverin tutumu 100 minə qaldırılmalıdır ki, hər ehtimala qarşı onlar qabaqcadan tədbir görsünlər. Qeyd edək ki, ipoteka kreditinin alınması üçün müraciətlərin qəbulu elektron hökumət portalında elektron ipoteka və kredit zəmanət sistemi vasitəsilə həyata keçirilir.